arkadaşlar, bugün sizlerle beraber telefona tabletinizi izleyebilirsiniz. Onu göstereceğim. Bu ikinci videosudur. Piskar programından da daha yakışı izleyebilirsiniz. Çok da aşmadan videomuza keselim. Dostlar, tekrardan hoş geldiniz. İndi gördüğünüz gibi Piskar programına girdim. Atta diyeceğim önce. Bunu bırakın. Atta dedim. Aşağıda plus yeri var. O bastım. İndi burada öz bilen şaklınızı çekmeniz lazım. Bence ben bunu bir kez çektim. Ve indi. Yani gördüğünüz gibi bunun üzerinde eləyəcəyik işlerimizi. Önce buradan kes, aşağıdan kes hissəsinə gəlirəm. Buradan personi gəlirəm. Ya buradan öz şaklınızı da çəkə bilərsiniz. Buradan personi gəldim. Biraz yavaş deyir. Ana indi buradan özünüzü qırpacaq. Gördüğünüz kimi qırpdı. Yuxarıda yuxarıdakı tamam yerinə getdim. Bak buradan yükləmə yerinə gəldim. Və bunu qaleriya qayd etdi. İndi buradan çıxıram. Qayd etmədi zaten lazımdır bizə. İndi öncə qırpmadığımız şəkli gözü bir dəqiqə. Gözdə belədir. Aşağıdan tuval set hissəsinə gəlirsiniz. Buradan böyüyün də seçmələr. Buradan gəldim qabağa. İndi burada dostlar belə bir şey gəlir. Ondan sonra təzdən ilerləməyə basıram. Rəsm şəkli düzənlədirəm. Buradan fotoklə gəldim. Və burada qırpmadığımız şəkli alıram. Və bunu bir qırağdan tutub belə böyəldirəm belə və gəldirdim bunu belə qoydum bura. Sonra buradan aşağıda effektlərə gəlirəm. Buradan bulanıqlıqdan buradan istədiyiniz bulanıqlığı seçə bilərsiniz. Mən bu bulanıqlığı, normal bulanıqlığı seçirəm. Etdirəm. İndi burada buradan araçlara geldim. Eyliler hissəsindən ışığı biraz şəkli biraz qaranlıq eləyəcəm. Məsələn belə yaxşıdır. Buradan çıx. Sonra təzədən foto eklədirəm. Buradan indi qırpdığımız şəkli alırıq. Və bunu o biri şəklin üstünə olacaq tam oturacaq şəkildə qoyuruq. Gördünüz kimi qoyduk. Buna kölgə də verə bilərsiniz. Məsələn, səhət də çəkə bilərsiniz. Bilirsiniz ki, YouTuberlar belə səhət çəkilər. Mən belə qoyacağım. Belə gözəldir. Buradan təzən çıxdım. Gördünüz kimi belə bir şey yarandı. Buradan mətin hissəsinə gəldim. Buradan thumbnail yazıram. Ben bir yazıram çünkü daha rahat olması için thumbnail yazdım buraya. Biraz bunu genişlettirdim. Sonra bunun rengini ayarlayabilirsiniz. Ne renkler var aşağıdaki eğim hissesinden de. Mesela bu kırmızı olsun. Bu da tün kırmızı olsun. Böyle oldu. Sonra buradan grağlarını şey koyabilirsiniz. Məsələn, belə biraz havalı görsəndi, gördünüz kimi. Bunu biraz belə qoya bilərəm. Yaxşı oldu. Sonra təzən gəlirəm. Buradan yaratmaq mı yazayım? Buradan belə gəldim, bunu gətirib. Bura. İndi geldi bura. Təzdən rəng hissəsindən bunun da rəngini hələ onun həmin rəng eləm. Bunu belə eləm. Bunu da biraz da qoy eləm. Bunu biraz başqa eləm. Bunu da belə elədim. Məncə yaxşı qaldı. Aşağıda bir də 2 yazacağım çünki ikinci olduğu üçün.
ikini getirdim, koydum bura. Sonra bunun rengini de böyle sarı eləsəm yaxşı olacak. Ama başka cürə bir sarı. Məsələn bu cür biraz... Tutun deyelim, belə qalsın. Yok, biraz belə olmasın. Belə pis qaldı. Məsələn belə olsun. Məsələn belə yaxşıdır. Təzdən geldim bura. Təzdən sarı yerləm. Bunu da belə eləyib. Bunu qara eləsəm yaxşı olur. Bunu belə qara eləyib. Bunu biraz böyəldirəm. Və gördüyünüz kimi asan bir şəkildə bu videonun tadını edin sizlərlə bərabər elədi. Yuxarıdakı edit hissəsini təzdən basıram bura. Bunu yükləmək üçün də yuxarıdakı yükləmə yerinə basırsınız. Və gördüyünüz kimi deyir ki, fotoğraf qara eləyə qayd edildi deyir. Artıq buradan çıxa bilərik. Yəni belə asan bir şəkildə öz yəni videonuzun thumbnail'ını belirleyə bilərsiniz. Piskart proqramının linkini aşağıda verəcəyəm. Oradan gedib Piskart proqramını yükləyib gözəl bir şəkildə nədir? Adı thumbnail'lar eləyə bilərsiniz. Məsələn bu niyə ikincini çəkdim? Çünki bu thumbnail Maker proqramından da eləmişdi bildiğiniz kimi. İndi Piskart proqramından oldu. Hansını bəyəndiyisəniz onunla thumbnail'larınızı eləyəcəksiniz. Hansı thumbnail markeri bəyəndiyisəniz like atmayı, Piskart'ı sevdiyisəniz abunə olmayı unutmayın. Başqa videoda görüşəndə sən dostlar və bay bay.